Burkina Faso-da qalma müddətiniz bitib, fəaliyyətinizə ehtiyacımız yoxdur. Burkina Faso əhalisi Fransa hökumətindən illər əvvəl ölkələrinə yeridilən qoşunların çıxarılmasını tələb edir. Yüzlərlə insan küçələrə axışaraq etirazını bildirir, Fransa əleyhinə şüarlar səsləndirir. Hazırda Burkina Faso-da 400 Fransa hərbiisi xidmət edir. Artıq Fransa onlarla hesablaşmaq məcburiyyətində qalıb. Bir ay ərzində Fransalı hərbiçilər bu ölkəni tərk edəcək. Bizim onların köməyinə ehtiyacımız yoxdur. Gəldikləri yerə qayıtsınlar. Yorulmuşuq onların əlindən. Orduları ilə birlikdə ölkəmizdən çıxıb getsinlər. Azad etsinlər. Afrikada baş verən etirazlar Emanuel Macron Fransa'da prezident postuna gəldikdən sonra artdı. Əslində prezident seçildiyi dövrdən öz ölkəsinə gün ağlaya bilməyən Macronun Burkina Faso və Şərqi Afrikada yaşayan insanların inamını qazanacağı da sual altında idi. Bir il öncəyə qayıtsaq görərək Bu Afrika ölkələrində ilk anti-Fransa yönümlü aksiya deyil. Ötən ilin fevral ayında Mali də insanlar küçələrə axışaraq analoji nümayişlər keçirdi. Nəticədə Fransa səfiri ölkədən uzaqlaşdırıldı. Ötən ilin dekabr ayında isə Fransanın Burkina Faso-dakı səfiri Luc Alladın diplomat olduğu ölkə ilə bağlı kərcədcə çıxışları ilə vəziyyəti daha da gərginləşdirdi. Lyon və ambassadaryar Fransə Burkina, Fransa ilə bütün əlaqələri kəsmək istəyirik. Onların ölkəmizdəki səfəri də elə özləri kimi terrorçu şeytanlı. Biz fransızlar kimi terrorçuları öz dövlətimizdə görmək istəmirik. Etirazçılar bildirir ki, Fransa'nın Burkina Faso ilə terror təşkilatları ilə mübarizə məqsədi ilə yürütdüyü ordu indi terrorun qarşısını ala bilmir. Üstəlik Bu ölkənin təbii sərvətlərindən qanunsuz istifadə edir, yüzlərlə insanın ölümünə səbəb olur. Burkina Faso ümumiyyətlə Afrikanın, Fransiyanın ən çox Ə, ə təbii resurslarını taladığı və ordusunu ə, BMT Təhlükəsizlik Şurasının ə, qərarları əsasında məsəl sülh məramlı missiya çərçivəsində yeritdiyi ölkədir. Yeni nəsil bu müstəmləkə siyasətinə razı olmur. Fransanın təkçi xarici siyasəti müstəmləkəçi və iqtisadi deyil, həmçinin daxili siyasətidir, iqtisadidir. Məsələn odadı ki, Fransa öz ərazisində faktiki olaraq ə, öz vətəndaşlarına qarşı ə, bir neçə standartlarda məstəqil sistem, həmçinin sosial müdafiə sistemi tətbiq edir. Xatırladaq ki, Burkina Faso rəhbərliyi fransız ordusunun ölkədən çıxarılması ilə bağlı Fransa hökumətinə 1 ay mühlet verib. Ötən gün Fransa xarici işlər nazirliyi bu tələbi nəzərə alaraq 1 ay ərzində hərbiçilərin çıxarılacağını bildirib. Ülküərəliyev və Rüstəm Abdullayev sərdar Əli İskəndərli, ATV xəbər.